Salam, hörmətli tamaşaçılar, axşamınız xeyir olsun. Azad Azərbaycan televiziyasında günün əsas xəbər buraxılışını təqdim edirik. Prezident İlham Əliyev Fəxri Xiyabanda görkəmli oftalmoloq alim Akademik Zərifə Əliyevanın məzarına ziyarət edib. Məzar üzərinə gül dəstəsi qoyub, xatirəsini ehtiramlanıb. Tanınmış dövlət xatimi Əziz Əliyevin və Profesor Tamirlan Əliyevin də xatirələri yad edilib, məzarları üstünə gül dəstələri düzülüb. Prezident İlham Əliyev ümummilli lider Heydər Əliyevin məzarını da ziyarət edib. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva görkəmli oftalmoloq alim Akademik Zərifə Əliyeva ilə bir dövrdə çalışan oftalmoloqlarla çay süfrəsi arxasında söhbət edib. Heydər Əliyev mərkəzində görkəmli oftalmoloq alim Akademik Zərifə Əliyevanın anadan olmasının 100 illiyini həsr edilən konsert proqramı keçirilib. Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Arzu Əliyeva konsertdə iştirak edib. Konsertdən əvvəl görkəmli alim, həkim, Ulu Öndər Heydər Əliyevin ömürgün yoldaşı Zərifə Əliyevanın həyat və fəaliyyətini əks etdirən foto sərgi nümayiş olunub. Heydər Əliyev fondunun təşkilatçılığı ilə hazırlanan konsert Akademik Zərifə Əliyeva haqqında filmin nümayişi ilə başlayıb. Sonra isə səhnə əfsanəvi Dan Ulduzu instrumental ansamblinin ixtiyarına verilib. Konsertin proqramına Elza İbrahimova, Emin Sabitoğlu, Frəngiz Babayeva, İbrahim Topçubaşov, Oktay Kazımi, Sevil Əliyeva və Tofiq Əhmədovan əsərləri, Dan Ulduzu instrumental ansamblinin yaradıcısı Gülarə Əliyevanın Şüştər muğamı əsasında yazdığı Şüştər rapsodiyası daxil edilib. Konsert bəstəkar Emin Sabitoğlunun Nə Gözəldir Azərbaycan mahnısının bütün müğənnilər tərəfindən birgə ifası ilə yekunlaşıb. Birinci vitse-prezident Mehriban Əliyeva görkəmli akademik Zərifə Əliyevanın 100 illiyi ilə bağlı paylaşım edib. Bugün Zərifə Əliyevanın anadan olmasının 100 illiyi tamam olur. Bu xeyirxah, mehriban, səmimi insanı tanıyan hər kəs kimi mən də onun nurlu simasını yaddaşımda qoruyub saxlayıram deyə birinci xanım paylaşımda qeyd edib. Zərifə Əliyeva, Ulu Öndər Heydər Əliyevin ömürgün yoldaşı, Prezident Müzəffər Ali Başkomandan İlham Əliyevin anası, Azərbaycan tibb elminə saysız-hesabsız töhfələr verən görkəmli alim, yüksək daxili mədəniyyəti, incə qəlbi, ailəyə və elmə sevgisi ilə xalqımızın yaddaşına əbədi həkk olan akademik oftalmoloq Zərifə xanım Əliyeva. Azərbaycan Oftalmologiya Elmi Məktəbinin banisi Zərifə Əliyevanın bugün 100 illik yubileyi qeyd edilir. Xalq onun xidmətlərini heç vaxt unutmayıb, illər, əsrlər keçsə də unutmayacaq. Əziz xatirəsi daim qəlbimizdə yaşayacaq. Ana Bir ailənin sevinci, bir ocağın işığı, qayğıkeş ana, vəfalı ömür gün yoldaşı, gözlərə nur saçan həkim. Özündə bu kimi nəcib xüsusiyyətləri birləşdirən Zərifə Əliyevanın obrazında həm də xeyirxahlıq cəmləşir. Sağlığında xalqı üçün gördüyü işlərlə mənəvi ucalığı yüksələn Zərifə Əliyevanın şərəfli ömür yolu hər bir Azərbaycan vətəndaşı, elm adamı, tibb işçisi üçün mənəviyyat, müdriklik məktəbidir.
Dünya işığına mühtac qalanların gözlərinə nur bəxş edən həkimin həm də nurlu siması xəstələrinə daha çox güvən verirdi. Onun məqsədi xəstələrinin tez bir zamanda şəfa tapmasına nail olmaq idi. Bu niyyət həm də uğurlu elmin aliyyətlərə səbəb olurdu. Gözün zədələnmələri, gözün virus xəstəlikləri, müxtəlif göz yaşının axadılmasının müalicə metodları, peşə patologiyası sahəsində tədqiqat işləri bugün də dünya elmindən böyük bir parlaq sahəsini təşkil edir. Zərfə xanımın rəhbərliyi altında həyata keçirilən tədqiqatlar, o cümlədən elmin istehsalatla əlaqələndirilməsi bu tamamilə bir yenilik idi. Məhz Çin istehsalında gözün peşə patologiyaları əsərinə görə o Zərfə xanım Əliyeva ilk bu olaraq Averbax mükafatına layiq görülmüşdür. Bugün də Zərifə Əliyev haqqında söhbət düşəndə gözümüz önündə işıqlı bir obraz. Əsr Azərbaycan qadınının obrazı canlanır. Onun yaşadığı ömür başdan başa bir işıq mücəssəməsidir. Zərifə xanımın ailədə övladlarına verdiyi tərbiyə də bugün Azərbaycanlı qadınları üçün böyük bir örnəkdir. Ümumiyyətlə hesab edirəm ki, Zərifə xanımın obrazı istər alim kimi, istər həyat yoldaşı kimi, istər ana kimi geniş təbliğ olunmalıdır. Bugünkü gənc nəslimizə bir örnək olaraq. Deyirlər, hər bir güclü kişinin arxasında güclü qadın dayanır. Ümummilli lider Heydər Əliyevin ömür gün yoldaşı olan Zərifə xanım da bu gücün, qüdrətin, məhəbbətin sahibi idi. O həm də çətin günlərin silahdaşı, dostuydu. Azərbaycanın müstəqilliyi uğrunda apardığı mübarizədə ulu öndərin yoluna sanki işıq saçırdı Zərifə xanım. Azərbaycanı işıqlı gələcəyə aparmaq üçün birgə yola çıxdılar. Hər nəzər alsaq ki, bu sevgi böyük bir sınaqdan keçdi. Məsələn, bir neçə il bizi bundan məhrum etmək istədilər. O da dönmədi, mən də dönmədim. Demək, mənim əvvəlki fikirlərim, bu məhəbbət, sevgi, səmimiyyət haqqında olan fikirlərim tamamilə təsdiq olundu. Ondan sonra 30 il xoşbəxt həyat sürdük. İki gözəl evladımız var. Qızım Sevil, oğlum İlham. Ancaq çox təəssüflər ki, o həyatdan tez getdi. İndi mənim bu sevgimin, məhəbbətimin nə qədər dərin köyləri olduğunu güman edirəm ki, sübut etməyə ehtiyac yoxdur. Zərifə xanım həm də bu dünyaya ata vəsiyyətini yerinə yetirən, Qarabağ həsrətinə son qoyan, vətənin ərazi bütövlüyünü bərpa edən Müzəffər ordunun Müzəffər sərkərdəsinin anasıdır. Ömrünün mənasını xalqına xidmətdə görən Zərifə xanım Əliyeva həm də ona görə xoşbəxt idi ki, oğlu İlham Əliyevin məsuliyyətli, ürəyi Azərbaycanla döyünən vətəndaş kimi yetişməsinə Zərifə xanım hər zaman xüsusi diqqət verirdi. Bu tərbiyənin nəticəsidir ki, illər sonra Prezident Ali Başkomandan İlham Əliyev 44 günlük vətən müharibəsində 30 ilə yaxın işğalda olan torpaqlarımızı qətiyyətli mövqeyi nəticəsində azad etdi. Bugün həm Ulu Öndər Heydər Əliyevin, həm Zərifə xanım Əliyevanın ruhu şaddır. Ülkər Əliyeva, Əziz Əzizov, Sənan Kərimli, ATV Xəbər. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva İrəvanda keçirilən ağır atletika üzrə Avropa çempionatında qələbələrini Azərbaycana həsr edən Türkiyə idmançıları ilə görüşüb. Ermənistanda keçirilən Avropa çempionatında qələbə qazanaraq Türk bayrağını ucaltdıqlarına və qələbəni Azərbaycana həsr etdiklərinə görə idmançıları təbrik edən Prezident İlham Əliyev qeyd edib ki, bu qələbənin özəlliyi var. Çünki Azərbaycana qarşı hörmətsizlik olunan zaman Türkiyə idmançıları ədaləti bərpa etdi. Bizim bayrağımızı yandırdılar, amma bizim üçün əziz olan Türk bayrağı orada dalğalandı.
bayraq yandırmağın heç kimə şərəf gətirmədiyini bildirən dövlət başçısı vurğulayıb ki, bugün iki qardaş ölkənin Türkiyə-Azərbaycan bayraqları Ağrı dağda, Murov dağında, Zəngəzur dağlarında, Şuşada bir yerdə dalğalanır və əbədi dalğalanacaq. Prezident İlham Əliyev Azərbaycan dövlətinin yüksək nişanı olan tərəqqi medalını Türkiyə idmançılarına təqdim edib. Sizi bir də ürəkdən təbrik etmək istəyirəm və bir də Türkiyə-Azərbaycan birliyini siz nümayiş etdirdiyiniz üçün sizi mən Azərbaycan dövlətinin yüksək nişanı olan tərəqqi medalı ilə təltif edirəm və indi bu təltifi sizə təqdim etmək istəyirəm. Cansu Bektaş. Təbrik edirəm. Gamze Altun. Təbrik edirəm. Təşəkkür edirəm. Nuray Güngör. Təbrik edirəm. Sayın Cumhurbaşkanım, bu Ermenistan'da kazandığımız ilk altın madalyalardan bir tanesi. Cansu kızımızın ilk armağan ettiği madalya. Bunu kabul etmenizi ülkem, Halter branşım adına, Cansu adına çok teşekkür ederim. Size rica ediyorum. Çok sağ olun. Bu madalya günün anlam ve önemi için çok önemli. Biliyorsunuz orada Azerbaycan bayrağına yapılan saldırı hepimizi derinden üzdü. O gece biz Azerbaycanlı kardeşlerimizle birlikte aynı duyguyu yaşadık. Şimdi bile konuşurken insanın tüyleri diken diken oluyor. Çocuklarımız hırslandı ve güzel sonuçlar elde ettiler. Allah'a çok şükür. İnşallah bundan sonra da birlikteliğimiz, beraberliğimiz, her zaman şunu söylüyoruz. İki devlet, bir millet ama birlikte iri, diri ve güçlü olmak İnşallah. Zorundayız. İnşallah. Ki biliyoruz ki biz bizim Cumhurbaşkanımızla da siz de abi kardeş gibisiniz. Doğru. Bu çok önemli bizim için. Doğrudur. Bunu kabul edin. Çok sağ ol, teşekkür ederim. Bunu bizim İdman Müzeyinde biz koymalıyız. Ve bu Türkiye-Azerbaycan birliğinin nöbeti sembolüdür. Ve bizim gençlerimizin yüksek keyfiyete malik olmasının tezahürüdür. Ve bu ağır bir yarışta kazanılmış madalyanı bizim Cansu kızımız Azerbaycan'a armağan etti. Sağ ol. Bütün Azerbaycan halkı seni sevir. Sen bilirsin. Sizin hamınızı. Çok sağ ol. Bu da bizim federasyonumuzun, Türkiye Halter Federasyonu'nun logosudur Sayın Cumhurbaşkanı. Bunu da lütfen kabul ederseniz. Çok teşekkür ederim. Sağ olun. Bunu Mihrivan Hanım'a... Öbür şey neredeydi? Yusuf. Çok sağ olun. Öbür... Çok teşekkür ederim. Hoşçakalın. Beraber şekil çekelim. Çok sağ ol. Bu da günün anlam ve önemi için Sayın Cumhurbaşkanım size ülkemizin milli yaşamanı. Sonra görüş çay süfrəsi arxasında devam ettirilib. Fransa, Amerika Birleşmiş Ştatları ve Kanada'nın ard-arda verdiği bəyanatlardan, eləcə də Fransa Xarici İşlər Nazirinin regiona səfərindən necə deyərlər, cəsarətlənən Ermənistanın başnaziri Nikol Paşinyan ötən gün Nazirlər Kabinetinin iclasında çıxışı zamanı Azərbaycan əleyhinə sərsən bəyanatlar səsləndirib. Erməni başnazir bu dəfə də eyni ssenari üzrə rəsmi Bakını regionda vəziyyəti gərginləşdirməkdə güya Qarabağda yaşayan ermənilərə qarşı etnik təmizləmə planı hazırlamaqda, Laçın dəhlizində qeyri-qanuni yoxlama pasport məntəqəsi yerləşdirməkdə ittiham edib. Laçın Xankəndi yolunun başlanğıcında Azərbaycan tərəfindən sərhəd buraxılış məntəqəsinin qurulmasından sonra
Qarabağda yaşayan etnik ermənilərin güya humanitar böhranla üz-üzə qaldıqlarını deyən Nikol Paşinyan, rəsmi Bakını Azərbaycan ərazilərində yaşayan ermənilərə qarşı etnik təmizləmə və soyqırım planı qurmaqda ittiham edib. Çıxışın davamında erməni başnazirin səsləndirdiyi fikirlərsə onun əsl niyyətini ortaya qoyub. Belə ki, Laçın dəhlizində daha geniş beynəlxalq iştirakın zəruriliyini vurğulayan Paşinyan, əslində Qarabağa beynəlxalq faktoraşdırıcı missiyanın göndərilməsinə çalışır. Hətta artıq Qarabağın erməni halisi adından ATƏT-in olmayan Minsk qrupunun həmsədri ölkələrinə, BMT Təhlükəsizlik Şurasının üzvü olan dövlətlərə və Ermənistana müraciətlə güya Azərbaycanın ermənilərə qarşı etnik təmizləmə və soyqırım siyasətinə son qoyulmasını tələb edən ictimai petisiyada dərc edilib. Paşinyanın iddiaları növbəti əfsanə və nağıldan başqa bir şey deyil, yalnız özünə təsəlli verməyə çalışır. Çünki bu günə qədər Azərbaycanın məhz öz sərhədlərinə tam nəzarətin bərpa olması istiqamətində attığı addımlara qarşı beynəlxalq müstəvidə Azərbaycana qarşı təzyiqlərin təşkil edilməsi prosesi bütövlükdə iflasa uğradı. Ermənistanla sərhəddə nəzarətin bərpa olunması həm beynəlxalq hüququn norma və prinsiplərinin yerinə yetirilməsi, həm də Azərbaycan konstitusiyasının müddəalarının icrası deməkdir. Rəsmi Bakı fevral ayında Ermənistana təklif etmişdi ki, bir tərəfdən əlbəttə ki, Laçın istiqamətində Azərbaycan, erməni istiqamətində isə ermənilər nəzarət keçir məntəqəsini qoysunlar. Onlar qurmadılar və nəticə itibarilə orada bizim demək nəzarət keçir məntəqəmiz var və biz heç kimdən belə deyək də icazə alaraq bunu etməyəcək. Artıq uzun müddətdir ki, rəsmi Paris Ermənistan vasitəsilə Afrikada, Əlcəzairdə, Malidə, Liviyada əzilən burnunu Cənubi Qafqaza soxmağa çalışır. Fransa Xarici İşlər Nazirinin regiona səfəri çərçivəsində səsləndirdiyi fikirlər bunu deməyə əsas verir. Elə Fransalı nazirin regiona səfərinin məqsədi də güya Qarabağda yaşayan ermənilərin hüquqlarının qorunması və Laçın dəhlizində sərhəd buraxılış məntəqəsinin qurulmasından Fransanın keçirdiyi dırnaqarası dərin narahatlıqdır. Fransa Cənubi Qafqaz regionunun hər hansı bir formada iştirakçısı deyil. Bu bölgədə Fransa baş verən proseslərə müdaxilə etmək hüququna və nüfuzuna malik olan bir ölkə deyir. Bu aspektdən də Ketrin Kolonnanın Azərbaycanın erməni icması ilə münasibətlərin tənzimlənməsi ilə bağlı səsləndirdiyi fikirlərin də heç bir əsası yoxdur. Yeri gəlmişkən Nikol Paşinyanla görüş zamanı Ketrin Kolonna Fransanın Ermənistanın dostu olduğunu və hər iki ölkənin bir çox oxşar cəhətlərə malik olduğunu deyib. Yəqin xanım Kolonna ortaq cəhətlər deyəndə hər iki ölkənin tarixində qara ləkələr olan işğalçılıq, soyqırım və etnik təmizləmə izlərini nəzərdə tutub. Pərvin Muradzadə, Əkbər Baxşıyev, ATV Xəbər. Zaqatalanın Əliyabad qəsəbəsində 3 yaşlı uşaq bədbəxt hadisə nəticəsində dünyasını dəyişib. David Bəşirovun tənəffüs yolunda alça qalıb. Valideynləri onu xəstəxanaya çatdırsalar da həyatını xilas etmək mümkün olmayıb. Stolun üstündə boşqabda alça olub, həmən ki alçanı uşaq yeriyən, qaçan uşaq götürüb, onu boğazın 7 il zaman nəfəs borusunda ilişib, necə olub, xilas etmək mümkün olmayıb. Həkimə müraciət olunub, çatdırıb, yoldaca eşitdiyimə görə keçinibdir. Çatdırsalar da mümkün olmayıb. Bakı-Qazax yolunun Hacı Qabul şəhər ərazisindən keçən hissəsində az yaşlının ölümü 2 nəfərin xəsarət alması ilə nəticələnən yol qəzası baş verib. Həlimə Məmmətlinin idarə etdiyi avtomobil yoldan çıxaraq aşıb, nəticədə avtomobildə olan sürücünün az yaşlı övladı dünyasını dəyişib. Sürücü və avtomobildə olan digər sərnişin Xəyal Əliyeva müxtəlif dərəcəli xəsarətlər alıb. Onlar Şirvan rayon mərkəzi xəstəxanasına yerləşdirilib, vəziyyətləri ağır qiymətləndirilir. Qəzanın baş vermə səbəbləri araşdırılır. Səhər saatlarında paytaxtın Nəsimi rayonunda qəribə hadisə baş verib. Yol polislərinin saxla tələbinə məhəl qoymayan Toyota Prius markalı avtomobilin sürücüsü maşını polislərin üzərinə sürüb. Qaçmağa cəhd göstərən sürücü ətrafda olan avtomobilləri dəzib. Sürücü saxlanılıb və məlum olub ki, o bunu ayıq başlı etməyib. (36) yaşlı Rauf Qurbanovun idarə etdiyi avtomobildə külli miqdarda satış məqsədi ilə narkotik vasitələrin olması barədə polisə əməliyyat məlumatı daxil olub. Polis sürücünü saxlamaq istəyərkən şok hadisə yaşanıb. Çəkil!
Yayılan görüntülərdə aydın görünür ki, Nəsimi rayonu Cəfər Xəndan küçəsində Toyota Prius markalı avtomobilin sürücüsü yol polisi əməkdaşlarının qanuni tələbinə tabi olmur və maşını onların üstünə sürür. Dövlət qeydiyyat nişanı olmayan avtomobilin sürücüsü ətrafdakı insanların həyatı üçün də təhlükə yaradır. Narkotik vasitələrin dövriyyəsində şübhəli bilinən Rauf Qurbanov nəhayət saxlanılıb. O, cinayət məsuliyyətinə cəlb edilib. Faktla bağlı araşdırmalar davam etdirilir. Məhəmməd Hacızadə, ATV Xəbər. Yolu Lökbatan dairəsindən düşənlər orada necə xaos hökm sürür, ondan xəbərdardır. Oradan bir dəfə keçən çalışır ki, yolu bir də Lökbatan dairəsindən düşməsin. Avtobusların yolun müxtəlif hissələrində dayanması, nəqliyyat vasitələrinin pərakəndə və xaotik hərəkəti günün pik vaxtlarında tıxaclara və nəqliyyatın ləngimələrinə səbəb olurdu. Yerüstü Nəqliyyat Agentliyi və Baş Polis Dövlət Yol Polisi İdarəsi Lökbatan dairəsində reyd keçirib, qanunsuz sərnişin daşıma fəaliyyətinin qarşısını almaq üçün tədbirlər görülüb. Hərəkət necə nizamlanıb, bu barədə hazırlanan sujet izləyək. Lökbatan dairəsi hərəkətin ən intensiv olduğu ərazilərdən biridir və yönü buradan düşən hər kəs bilir ki, bu ərazini heç vaxt bu qədər boş görməyib. Buradan müxtəlif nəqliyyat vasitələri ilə bölgələrə qanunsuz sərnişin daşıma həyata keçirilirdi və burada bir xaos hökm sürürdü. Artıq görülən tədbirlər nəticəsində burada olan qanunsuz sərnişin daşıma tamamilə ləğv edilib. Yaranan xaotik vəziyyətin qarşısını almaq üçün Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi və Baş Dövlət Yol Polisi İdarəsinin əməkdaşları əraziyə cəlb olundu. Əraziyə 300 metr məsafədə dəmir məhəccərlər çəkilib, dayanma durmanı qadağan edən yol nişanları quraşdırılıb. Kameralar vasitəsilə əraziyə nəzarət olunur. Qayda pozan sürücülərə elektron protokollar tərtib olunur. Sürücülər etiraz edərək qanuni avtovağzalın ərazisinə getmək istəmir. Avtovağzal ərazisində geniş şərait yaradılsa da sürücülər inadkarlıq nümayiş etdirir. Siz bizə deyirsiniz ki, mən vətəndaş sürücüyəm, məcburi şəkildə gəlib avtovağzala girməlisən. Ona hansı qanunla qoyulub? Mən girmirəm. Məcbur eləyən yox. Məcbur deyirsiniz mi? Deyir ya ora, məcburi kim deyirsə o deyən ya ora, ya da başqa yerdə. Bundan sonra ərazi dövlət yol polisi əməkdaşları tərəfindən daim nəzarətdə saxlanılacaq. Qanunsuz fəaliyyət göstərən sürücülər barəsində müvafiq tədbirlər görüləcək. Yerüstü Nəqliyyat Agentliyi tərəfindən də müvafiq qurumlar qarşısında məsələ qaldırılıb. Bir daha ərazidə belə problemin yaranmaması üçün aidiyyəti qurumlarla əlaqəli şəkildə işləyəcəklər. Məqsəd bu fəaliyyətlə məşğul olan taksi sürücülərinin müəyyən olunmuş yerlərdə bu fəaliyyətlə məşğul olmalarını təşkil etməkdir. Çünki yolun hərəkət hissəsində müəyyən olunmamış yerlərdə sərnişinlərin həmin avtomobilə minib düşməsi onların həyat və sağlamlığı üçün böyük bir təhlükə yaradır. Eyni zamanda digər sürücülərin də narazılığına səbəb olur. Qeyd edək ki, Lökbatan dairəsində inşa edilən Bakı Cənub avtostansiyası işlək vəziyyətə gətirilib. Hazırda avtobuslar avtostansiyaya cəlb edilir. Sərnişinlərin də bundan sonra rahat və müvafiq tələblərə cavab verən avtostansiyadan istifadə etməklə istədikləri ünvana rahat şəkildə getmələri təmin olunacaq. Turanə Tağızadə, Samir Göyləri, ATV Xəbər. İki nəfər müxtəlif yerdə Kalaşnikov markalı avtomat gizlədib, məqsəd isə silahları polisdən gizlədərək satmaq olub. Amma onların bu çirkin niyyəti baş tutmayıb. Polis silah gəzdirənləri yaxalayıb. Həmçinin meşəli ərazidə narkotik tərkibli bitkilər yetişdirən şəxslər də tutulub. Şirvanda narkotik tərkibli bitkilərin kultivasiyası ilə məşğul olan iki nəfər, Murad Musayev və Şəmsi Məmmədli saxlanılıblar. Onlardan müxtəlif çəkilərdə marixuana aşkar edilərək götürülüb. Həmçinin şəxslərin meşəli ərazidə xüsusi aqrotexniki qaydada qulluq edərək yetişdirdikləri 36 ədəd çətənək yolu maddi sübut kimi götürülüb. Meşə masasında çətənək yolu əlişmişdim. Üzərindən istifadə etmək üçün narkotik vasitə aşkar olunmuşdur. Hazır deyilən məşədə narkotik bitkilər çıxmışam. Narkotik bitkilərin tam böyüyünməmiş, polis tərəfindən saxlanmışam. Üzərimdən də bir çəkimlik narkotik aşkar olunub.
Şəmkir rayonunda isə narkotik vasitə saxlamaqda şübhəli bilinən rayon sakini Seymur Hacıyev tutulub. Şübhəli şəxsin əlindəki çantadan 500 qrama yaxın narkotik vasitə olan marixuana götürülüb. Davam edən əməliyyatlar zamanı avtomat və onun komplekt hissələrini 1500 manata satmaqda şübhəli bilinən Malik Sadıqov da tutulub. Onun evindən Kalaşnikov avtomatı, həmin avtomatı məxsus daraq və patronlar aşkar edilib. 2 il əvvəl ondan qabaq tapmışdım. Saxladım, təhvilməyə qorxdum. Həm dedim, belə ehtiyacıdır, sataram. 1500 manada belə sataram. O da polis əməkdaşları gəldi, soruşdu, mən dedim, hə var. Masallıda isə narkotik vasitələrin alverində və qanunsuz odlu silah sursatın saxlanılmasında şübhəli bilinən Emin Nuriyev saxlanılıb. Onun üzərindən yarım kilograma yaxın marixuana aşkarlanaraq götürülüb. Həmçinin onun Masallı şəhəri ərazisində yerləşən istifadəsiz yarım tikildə gizlətdiyi avtomat, daraq və 4 patron aşkarlanıb. Bütün faktorla bağlı araşdırmalar davam etdirilir. Məhəmməd Hacızadə, ATV Xəbər. 2 ay öncə Ağcabədidə hazırlıq kursundan uğurluq edilib. Polisin keçirdiyi əməliyyat zamanı şübhəli bilinən rayon sakini Nihat Hüseynov saxlanılıb. O, kursdan notebooklar və proyektor aparatı uğurlamaqla 3500 manat dəyərində ziyan vurub. Uğurlanan əşyalar maddi sübut kimi götürülərək istintaqa təqdim olunub. Küçəmizə girib evə gəlmək istəyirdim. Gördüm, orada boşluq olan bir yer var, ərazi idi. Keçdim orada çölə çıxmağa. O zaman orada peş turbasının çıxdığını gördüm. Mənim diqqətimi çəkdi, cəlb elədi. Əlimi vurdum, elə aralandı. Keçdim oraya, hadisə törətdim. Əşyələr götdüm, çıxdım, gəldim evə. Gəncədə Nəriman Nərimanov küçəsi döngə 15, ev 8 ünvanında yanğın baş verib. Məlumata görə ümumi sayısı 80 kvadrat metr olan 3 otaqlı evin bir otağının yanar konstruksiyaları 40 kvadrat metr sahədə və dam örtüyü 80 kvadrat metr sahədə yanıb. Xəsarət alan olmayıb. Yanğının genişlənməsinin qarşısı alınıb. Hadisənin hansı səbəbdən baş verdiyi isə araşdırılır. Yararsız sinif otaqları, çürüyən taxta döşəmələr, sınıq qapılar. Söhbət Lənkəran rayonu Boladi kənd 2 nömrəli tam orta məktəbindən gedir. Valideynlər və şagirdlər məktəbdə verilən təhsildən razı olsalar da şəraitdən narazıdırlar. Məktəb binası elə bərbat vəziyyətdədir ki, siçanlara da rast gəlinir, hətta ilanlara da. Problemlər nə vaxt və necə həll ediləcək, əməkdaşlarımız bunu öyrənməyə çalışıb. İzləyək. Lənkəranın Boladi kənd 2 nömrəli tam orta məktəbi 59 il bundan əvvəl istifadəyə verilib. Əvvəllər 8 illik məktəb kimi fəaliyyət göstərsə də, sonradan tam orta məktəb statusu verilib. 2 korpusdan ibarət olan məktəbin 21 sinif otağı var. Lakin otaqlar o qədər bərbat vəziyyətə düşüb ki, 21 otağın arasından bir normalını tapıb dərs keçmək mümkün deyil. Təhsilindən razı olsam da, məktəbin özündən çox narazıyam. Məktəbdə demək olar ki, sinif otaqları bərbat haldadır. Tavan uşaqların başına çökə bilər. İdman zalımız yoxdur, akt zalı yoxdur. Sinif otaqlarında da çox vaxtı görmək olur ilan, sıçan. Rütubət çoxdur sinifdə, məktəbdə. Sanitar qovşaq çox uzaqda yerləşir. Uşaqlar ora gedib çatana qədər artıq dərsin yarısı keçmiş olur. İnformatika otağı yoxdur məktəbdə. Uşaqlar yəni normal bir dərs keçə bilmirlər informatikayla bağlı. Siniflər çox bərbat vəziyyətdədir. Şüşələr qırılıb, dam üstünü bu yağış yağında su buraxır. Laboratoriyası yoxdur, idman zalı yoxdur, akt zalı yoxdur, kitabxanası yox vəziyyətdədir. Dövlət tərəfindən bizim məktəbimizdə kompüterlər verilib, amma kompüterlər nəmişdikdən hamısı xarab olub. Müasir tipli məktəbdə istəyirik ki, uşaqlarımız təhsil alsın. Bildirilib ki, məktəb binası inşa olunandan bu günə dək bir dəfə də olsun əsaslı təmir olunmayıb. Elə bu yüzdən məktəbin tavanı da çürüyüb tökülür. Bəs Boladi kəndinin şagirdləri nə vaxt yeni və müasir məktəbdə təhsil ala biləcəklər? Məktəbə baxış keçirilmişdi və Boladi kəndində Boladi kənd 2 nömrəli tam orta məktəbi üçün yeni məktəb binasının tikilməsi planlaşdırılır. Təhsil sektorunun müdiri yeni məktəbin inşa olunacağı ilə bağlı vəd versə də konkret vaxt açıqlamadı. Səidət Ayazqızı, Zaur İsmayılov, Ləman Abbaszadə, ATV Xəbər, Lənkəran. Təəssüf ki, Xəzərə düşmə münasibət göstərənlər var. Dəniz suyunun bilərəkdən çirkləndirilməsindən danışacağıq. Çirkab sular birbaşa dənizə axıdılır. İlk dəfə deyil ki, bu məsələni gündəmə gətiririk, amma dəfələrlə bununla bağlı danışılıb, tədbir görülməyib. Bu dəfə əməkdaşlarımız dənizin Qaradağ rayon istiqamətində kanalizasiya suları ilə çirkləndirildiyinin şahidi olub.
Xəzər dənizi hər birimizin sərvətidir. Amma təəssüflər olsun ki, isti yay günləri yaxınlaşdığı ərəfədə biz Xəzər dənizinin müxtəlif formalarda və müxtəlif yerlərdə çirkləndiyini şahid oluruq. Belə faktlardan biri də hal-hazırda dayandığımız paytaxtın Qaradağ rayonu Löşbətən dairəsinin yaxınlığındadır. Belə ki, çox böyük, iri həcmli kanalizasiya borusu vasitəsilə ətraf qəsəbələrdə formalaşan çirkəb suları təmizlənmədən birbaşa olaraq Xəzər dənizinə axıdılır və bu ərazidə də suyun rənginin necə dəyişdiyini açıq aydın formada görmək mümkündür. Çimərlik mövsümünün gəlməsinə sayılı günlər qalır. Çox güman ki, elə bu ildə Qaradağ rayonu ərazisində dəniz suyunun həddən artıq çirkləndiyi üzə çıxacaq. Çünki bura kanalizasiya sularının tökülməsi il boyu davam edib. Çirkab suları səbəbindən onsuz da burada çimmək qadağandı. Ara sıra bu əraziyə balıqçılar əsəb sakitləşdirməyə gəlir. Gördükləri mənzərə əks effekt verir. O kanalizasiya təxmini 3 saatdan bir buraxılır. O buraxılanda istər şimal küləyi, istər cənub küləyi. Burada gələ gözləsin o vaxta qədər ki, o külək diyana, o axma külək onu bir tərəfə çıxarda ki, bəlkə də Allah yetirək dənizdə ondan sonra iyidən qoxudan bir balıq ola ki, onda tutmaq mümkün ola. Araşdırma zamanı öyrəndik ki, Şıxov 20-ci sahə Bibi Heybət Bayıl qəsəbəsində formalaşan çirkab sular birbaşa bu boru ilə dənizə axıdılır. Çıxış yoluna gəlincə... Gələcəkdə Löşbətən qəsəbəsində məhsullara sutkada 200 kub metr olan yeni su təmizləyici qurğunun tikintisi planlaşdırılır və bu qurğu istismara veriləndən sonra həm bu ərazilərdən, həm Löşbətəndən, Yasamalın, Abşeronun və Binəqədinin bir hissəsində formalaşan turlanan sularda bu təmizləyici qurğu da təmizlənib kənarlaşdırılacaq. Bu layihənin nə zaman icra olunacağı bəlli deyil. Əhməd Məmmədov, Əzizov, ATV Xəbər. İndi bir son dəqiqə xəbəri diqqətinizə çatdırırıq. Belə ki, Tərtər rayonunda mina partlayışı baş verib. Mina Təmizləmə Agentliyinin mətbuat xidmətinin yaydığı məlumata görə Tərtər rayonunun Tapqaraqoyunlu istiqamətində minalardan təmizlənməmiş ərazidə tank əleyhinə minanın partlayışı nəticəsində şirkətlə çalışan Yusifov Nadir Pənahoğlu, Gözəlov Səxavət İsmayloğlu və Sədiyev Fərid Mehmanoğlu həlak olub. Allah hər birinə rəhmət eləsin. Kənardan baxırsan, restorandır, amma içərisindən ağac çıxır. Ərazidə restoran tikilib, ağaclar tikilinin içərisində saxlanılıb. Sakinlər iddia edir ki, ağacların qurunması üçün yuxarı hissəsini kəsiblər. Bəs aidiyyatı qurumlar bu barədə nə düşünür? Ətraflı sujetdə. Kökü restoranın içərisində olan ağacların yuxarı hissəsini kəsiblər ki, tez qurusun. Yaxınlıqda yaşayan sakinlər iddia edir ki, ağacları kəsə bilməyən obyekt sahibi məcbur olub onu restoranın daxilində saxladı. Amma bir müddət keçdikdən sonra zərər verməklə qurutmağa çalışırlar. Söhbət Nərimanov rayonu Xan Şuşinski və Həsən Əliyev küçələrinin kəsişməsində yerləşən Mayt Antoni restoranından gedir. Qurutmaq istəyirlər də yəqin. Kəsəbət edirlər ki, qurusun, kəsib asınlar da. Yaşıllığı biz də qorumalıyıq. Kəsmək olmaz ağaçları. Ancaq ticarət məqsədinin o şəraiti yaradıblar orada. Başqa nə üçün elə bir şey iş görərlər orada? Məsələ ilə bağlı restoran rəhbərliyi ilə əlaqə saxlamaq istəsək də buna imkan verilmədi. Özünü restoranın işçisi kimi təqdim edən şəxs nə suallarımıza doğru düzgün cavab verdi, nə də obyektin rəhbərliyi ilə əlaqə saxlamağa imkan verdi. Biz vurmamış, kimdəki ağaçları, kim eləyib? Kim eləyib ki, ondan soruşdu. Sizin idarə elədiyiniz obyektin üstündəki ağac? Mən idarə eləmirəm. Ofisiantam burada. Kim işlədi və? Rəhbərlik yaza bilər. Mən bilmirəm. Gələcək nömrəsi verə bilər. Yox, danışdım. Bilmirəm. Məsələ ilə bağlı Ekologiya və Təbii Sərvətlər Nazirliyinə müraciət etdik. Qurumdan bildirildi ki, bu məsələdən onların da xəbəri var. Araşdırma aparıldıqdan sonra nəticəsi barədə məlumat veriləcək. Əkbər Əlizadə, Rüstəm Abdullayev, İsmail Əmirli, ATV Xəbər. Bu il ailə quranların sayı azalıb, boşananların statistikasında isə artım var. Yanvar-fevral aylarında Ədliyyə Nazirliyinin rayon qeydiyyat şöbələrində 7541 nigah və 3014 boşanma qeydə alınıb. Niyə ailələr dağılır? Boşanmaların artmasına səbəb nədir? Boşanmalar bir yana ümumilikdə niyə gənclər ailə qurmağa az maraq göstərir? Əməkdaşlarımız mövzunu əhatəli şəkildə araşdırıb, sujeti izləyək görək nə baş verir. Dövlət Statistika Komitəsinin məlumatına görə, ötən ilin müvafiq dövrü ilə müqayisədə bu il əhalinin hər 1000 nəfərinə nigahların sayı azalaraq 5,9-dan 4,6-ya düşüb. Boşanma statistikasında isə artım var. Ötən illə müqayisədə bu rəqəm 1,5-dən 1,8-ə qədər artıb. Müasir gənclər biraz fərqlidir. Onların tələbatları daha böyükdür. Əvvəllər elə bir ki, böyük-kiçik məsləhətinə daha çox...
önem verirdiler. Ama indi gençlerin özlerinin fikirleri biraz farklıdır. İnsanların gerek məsuliyyeti olur hayatta. İnsana gerek aile hayatı qurursa, o bilmeli ki, onun evladı olacak, sonra o evlada bakmak lazımdır. Sosyal şebekeler, müasir hayat tarzı, böyle şeyler çok ciddi təsir edilir. Bu insanlar, cavanların psixologiyasına. Boşanmağa da təsir edilir, evlenmemeye de təsir edilir. Mütəxəssislər məsələnin psixoloji və sosioloji məqamlarına diqqət çəkir. Problemi pandemiyadan qaynaqlanan psixoloji amillərlə izah edənlər də var, sosial şəbəkələrin canlı ünsiyyəti azaltmasında görənlər də. Sosial şəbəkələr müxtəlif, rəngarəng həyat tərzi bu gəncləri ağır məsuliyyətin altına girməkdən qaçırır. Düşünürlər ki, biz sərbəst həyat yaşayırıq, azad həyat yaşayırıq. Əgər evlənsək, bu azadlığımız əlimizdən alınacaq. Digər səbəb yenə də sosial təminat məsələsidir. Onlar düşünürlər ki, əgər ailə qursalar, yaxşı təmin edə bilməyəcəklər ailələrini. Panik əlamətlərinin artması, əhval ruhiyyə dəyişkənliyi, həyəcanın yüksəlməsi və son zamanlar insanların takıntıya çox meyilli olması. Bu qədər boşanmaların bizim Azərbaycanın gələcək nəslinin indi hal-hazırda sağlam yetişməsinə çox ciddi zərərli təsir edən faktorlardan biridir. Ona görə ki, Azərbaycanda natamam ailələrin sayı nə qədər çox artarsa, sağlam nəsil böyümək prosesimiz də bir o qədər risk qrupuna düşür. Artmaqda olan boşanmalar gənclərin ailə qurmaq meyillərinə də ciddi təsir edir. Sosioloq Mail Yaqub hesab edir ki, ailə institutunun möhkəmləndirilməsi üçün maarifləndirmə işləri aparılmalıdır. Səbəblərindən biri nikaha girən cütlüklərin ailə haqqında, ailə məsuliyyəti haqqında düzgün, dürüst təsəvvürlərinin olmamasıdır. Digər səbəbi cütlüklərdə onların bir-biri ilə ünsiyyətinin az olmasıdır. Bu da ciddi problemdir. Əgər xanım və bəy bir-birini az görürlərsə evdə, onlar bir-birinə bağlana bilmirlər. Mütəxəssislər təklif edir ki, nikah şöbələrinin nəzdində yeni ailə qurmaq istəyən cütlüklər üçün kurslar təşkil olunsun. Bu, gələcək sağlam ailənin təməli üçün böyük rol oynaya bilər. Sənan Bəhrəmli, Mirrəsul Cəfərov, ATV Xəbər. Dövlət xidmətlərinin vətəndaşlara daha rahat və əlçatan təqdim edilməsi səyyar asan xidmətin əsas məqsədlərindəndir. Bugün asan xidmət Tərtərin işğaldan azad olunmuş Talış kəndindəki vətəndaşlarımıza səyyar xidmət göstərib. Vətəndaşlar şəxsiyyət vəsiqələrinin verilməsi və dəyişdirilməsi, ümumi vətəndaş pasportlarının, sürücülük vəsiqələrinin dəyişdirilməsi, məhkumluq barədə arayışların verilməsi kimi xidmətlərdən istifadə edib. Qeyd olunub ki, bu böyük qayıdış proqramı çərçivəsində göstərilən ikinci səyyar xidmətdir. Ötən il ilk Səyyar xidmət işğaldan azad olunmuş Zəngilanın Ağalı kəndində vətəndaşlarımıza göstərilib. Xatırladaq ki, Tərtərin işğaldan azad olunmuş Talış kəndinə 90 nəfər olmaqla 20 ailə bu il Novruz bayramı ərəfəsində köçürülüb. Mənim vəsiqəmi vaxtı qurtarmışdı. Bərdə rayonuna gedirdik. Orada vəsiqəmizi dəyişməkdir. Amma indi hələ hazır gəlib qapımızın ağzında. Bununla yaraqlandıq, vəsiqəmizi dəyişdik. Gəldiklərinə görə sağ olsunlar, minnətdar. Vəsiqəmlə xarici pasportum vaxtı ötmüşdü. Yəni onu dəyişmək üçün mənim inansız o qədər böyük problem yaranmışdı. İşimi atıb buradan mən Bərdəyə gedəydim. Asan xidmət gəldi, bax evimizin içində Talış qəsəbəsində sənədlərimiz verdi. İndi 3 günə də gətirib burada üzləri təqdim edirik. Təşəkkür edirəm hər kəsə bunu təşkil edənə. Böyük qayıdış proqramına əsasən işğaldan azad olunan digər ərazilərdə də bu xidmətlər vətəndaşlarımıza təqdim olunacaq. Belə ki, Şuşada da artıq dövlət xidmətləri mərkəzi inşa olunur. Onun da inşası başa çatdıqdan sonra bir çox xidmətlərlə yanaşı məhz asan xidmət də vətəndaşlarımıza xidmət edəcək. Qardaş Türkiyə kosmosda da güclənib. Türkiyə kosmosda peykə sahib olan 30 ölkədən biridir. Son 20 ildə qardaş ölkə bu sahə üzrə 60-a yaxın layihə həyata keçirib. Kosmosa 8 peyk göndərib. Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğan bu sahənin inkişafına xüsusi önəm verir. Məqsəd ölkəni bu sahədə də qabaqcıl etməkdir. Türkiyənin kosmik texnologiya sahəsində atdığı addımlar, qət etdiyi yol qardaş ölkənin inkişafını sürətləndirir. Kosmosa yolladığı peyklər sayəsində qardaş ölkə geniş bir coğrafiyada səs, internet, televiziya və radio yayım xidmətləri göstərir. Peyklər vasitəsilə əldə edilən imkanlar bununla yekunlaşmır. Uzay texnolojileriyle ilintili olarak
Türkiye uzaktan kontrol süreçlerini kendisi yapabiliyor artık. Öte taraftan füze ve roket teknolojileri noktasında da çok ilerledi. SİHA'lar, İHA'lar, bu bağlamda kendi muharip uçağımızın yapılması gibi süreçler de haliyle uzay teknolojileri ya da havacılık teknolojileri noktasında birbirine katkı sağlayan unsurlar olarak değerlendirilebilir. 2018. yılda Türkiye'de kosmik agentliğin yaratılması bu sahanın inkişafına büyük tekan oldu. Birbirinin ardınca Türkiye peykleri kosmosa yol aldı. En büyük uğursa kosmosa gönderilen sonuncu 5B peykinin sırf yerli mütexessislər tarafından hazırlanmasıdır. Bugün Türkiye'nin hedefi yeni nesil milli peykler istihsal etmek, kosmik liman yaratmaktır. Uzaktan kontrol teknolojileri enerjiden su altına, su altı madenciliğine, öte taraftan yüksek teknoloji gerektiren çok farklı alana ve iletişim noktasında zorluk yaşanan istihbarattan askeriyeye, sağlıktan ulaştırmaya kadar, tarıma kadar birçok alanda Türkiye'ye yeni veriler sağlanması anlamına gelecek ve iletişim noktasında da Türkiye'ye çok daha fazla güçlendirmiş olacak. Bu yılın sonuna kadar Türkiye Ay'a yerli istihsal olan hibrit raket bırakmayı planlaştırır. 2028 yılında hayata geçirmeyi planladığımız ikinci aşamada ise aracımızı yakın yörüngeye çıkaracak ilk fırlatmayı bu kez kendi milli roketlerimizde yapmayı hedefliyoruz. Ay'a yumuşak iniş gerçekleştireceğimiz bu aşamayı da tamamladığımızda Ay'da bilimsel faaliyetler yapabilen sayılı ülkelerden biri konumuna geleceğiz. Böylece medeniyet coğrafyamızın da sembolü olan hilali al bayrağımızla Ay'a göndermenin gururunu milletimize yaşatacağız. Böylelikle kardeş ülke təkcə yer üzərində deyil, kosmosda da önemli söz sahibine çevriləcək. Zümrüd İbrahimova, ATV Xəbər. Sudan'da Türkiye vətəndaşlarını təxliy edən təyyarəyə atəş açılıb. Liner UAD Seydna hərbi hava limanına inərkən xüsusi təyinatlı qüvvələr tərəfindən atəşə tutulub. Hadisə ilə bağlı Türkiye Milli Müdafiə Nazirliyinin məlumatında qeyd olunur ki, təxliyə təyyarəsinə yüngül silahla atəş açılıb. Təyyarəmiz təhlükəsiz şəkildə iniş edib. Personal arasında yaralanan yoxdur və təyyarə ilə bağlı lazımi yoxlanışlar aparılır deyə məlumatda qeyd olunur. Cənubi Azərbaycanın Qəzvin əyalətində tibb işçiləri əmək haqlarının artırılmamasına qarşı sayca 8-ci dəfə etiraz aksiyası keçirib. Onlar Qəzvin valiliyinin qarşısına toplaşaraq bizim əmək haqlarımız hardadır, vədlərdən yorulmuşuq, istifa, istifa şüarları səsləndiriblər. Sistan və Bəlucistan əyalətinin qazlaşmayan Mehristan şəhərində isə maye qaz almaq üçün uzun növbələr yaranıb. Elə bu vilayətdə insanlar cümə namazından sonra küçələrə çıxaraq hakimiyyətə qarşı şüarlar səsləndirib. Şəhid qardaşım qisasını alacağam deyə qışqıran narazı bəlucular hakimiyyətə qarşı qiyam vəd ediblər. Təbrizdə isə şəhər sakinləri Azərbaycan var olsun, istəməyən kör olsun şüarı ilə küçələrə axışıb. Onlar anti-hökumət şüarları səsləndirib və həbsdə olan azərbaycanlı fəalların azadlığa buraxılmasını tələb ediblər. Xəzər rayon icra hakimiyyətinin nümayəndə heyəti Çin Xalq Respublikasında səfərdə olub. Səfər çərçivəsində nümayəndə heyəti Guanqiao Bələdiyyə Partiya Komitəsinin daimi komitəsinin üzvü Nanşa rayon partiya komitəsinin katibi Lui Yixianla görüşüb. Görüşdə qeyd olunub ki, Azərbaycan Çinlə əlaqələrə böyük əhəmiyyət verir. İki ölkənin dövlət başçıları arasında qarşılıqlı hörmət və etimada əsaslanan siyasi dialoq iki tərəfli münasibətlərin bütün sahələrdə inkişafı üçün imkan yaradır. Bildirilib ki, səfər Xəzər və Nanşa rayonları arasında imzalanmış memorandumun icrası baxımından mühüm əhəmiyyətə malikdir. Səfər çərçivəsində nümayəndə heyəti Nanşa rayonunun rəhbəri Yu Yangla da görüşüb. Səfərin əsas məqsədi isə 2021-ci ildə imzalanmış memoranduma uyğun olaraq tərəflər arasında iqtisadi, mədəni və digər sahələrə sərmayə qoyulması təşviqinə nail olmaqdır. Xətai rayonunda görkəmli oftalmoloq alim akademik Zərifə Əliyevanın anadan olmasının 100 illiyini həsr olunan tədbir keçirilib. Zərifə Əliyevanın mənalı ömür yolundan Azərbaycan səhiyyəsinin inkişafına verdiyi töhfələrdən danışılıb. Bildirilib ki, 200-ə qədər elmi işin, 14 monografiyanın, 12 səmərələşdirici təkliflərin müəllifi olan Zərifə Əliyeva yorulmaq bilmədən çalışıb. Elmin sirlərinə dərindən yiyələnmək üçün daim yeniliyə maraq göstərən oftalmoloq həkim kimi fədakarlığı, səmimiliyi və qayğıkeşliyi insanların problemlərini
problemlerine gösterdiği dikkatle hemkarlarının yetirmelerinin ve hastaların daim sevgisini kazanıp vurgulanıp 20. asırda Azerbaycan'ın görkemli alimlerinden olan Zərif Əliyeva bütün müsbət keyfiyyatlarıyla her zaman yaddaşlarda kalacak. Tedbirde görkemli oftalmologun hayat ve ilmi yaratıcılığından bahseden video çarxdan nümayiş olunub. Belə hörmətli tamaşaçılar, bugünə çatdıracağımız xəbərlər bunlar idi. Sizsə dünyada bölkədə baş verən ən son hadisələri ATV xəbərdə izləməyə davam edin. Sağ olun, salamat qalın.